Azərbaycandakı məşhur şirkət arasında təmsilçiliklə bağlı kəskin problem yaranıb. Bir çox xarici brendlərin məhsullarının ölkədə satışını təşkil edən İtal Design və Casamia şirkətləri qarşılıqlı olaraq bir-birini məhkəməyə veriblər. Hər iki şirkət digəri barəsində Bakı Komissiya Məhkəməsində iddia qaldırıblar. Məlumata görə tərəflərdən biri digərinin rəsmi təmsilçi olmadığı halda Azərbaycanın xaricdən gətirilən məhsulları satmaqda ittiham edir. İtal Design'ın iddiasına görə Casamia şirkəti onlara məxsus olan qab-qacaq məhsullarını Azərbaycan bazarında icazəsiz satır. Şirkət buna görə qarşı tərəfdən 150 min manat tələb edir. Casamia isə İtal Design'ı onların distribütoru olduğu şirkətin Hamamsan Texnika mallarını icazəsiz satmaqda günahlandırır. Onların tələbi isə 250 min manatdır. Hazırda hər iki tərəfin iddiasına məhkəmədə baxılır.